hüquqşünas Aslan İsmailov yazır. 44 günlük vətən müharibəsində şücayət göstərib şəhid olmuş. Vəfatından sonra Azərbaycan Respublikası Prezidenti tərəfindən Vətən Müharibəsi Qəhrəmanı, Vətən uğrunda Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilmiş Azər Yusiflinin ailəsi hələ də Prezidentin fərmanının icrasını gözləyir. Artıq bir ilə yaxın vaxt keçsə də, qəhrəmanın adının əbədiləşdirilməsini göstərən bir addım belə atılmayıb. Kənd orta məktəbinə şəhidin adının verilməsi, ona abidə qoyulması və s. məsələlər hələ də öz həllini gözləyir. Ağstafa rayon icra başçısı 36 yaşlı Seymur Orucov bir dəfə də olsun bu problemlərin həllində hansısa addım atmayıb. Böyük kəsik kənd sakinləri öz hesablarını açdıqları bulağın açılışına qatılmağı belə özünə rəva bilməyib. Əvəzində həftə sonlarını Bakıda yaxşı vaxt keçirməyi bacarır.